我给他打我们的同事，打我们再来的司机。所以他们过后没洗不过后没洗。给水的，别水弄进，别水直喝嘛。人家用吃饱了也行。一条是。一条有。哎呀，这弄嘛啥？把不然别人别吃给的。一个主要是人家家人把这用了饱了也。他们过。他儿子们弄那个，别给弄走了。人家们不在别人老家里，我们老家里也来没，老家里没米。那些生活没收入的地，哪能过活了？Düzün deyirəm, yalan demirəm. Gəlsin desin ki, buranın icrası gəlsin desin ki, məni tanıyırsan, görək bu cəmatın hansı biri onun sifətini görür. Maraqlanan yox, Xəzər rayon ən geri qalmış rayondur. Ən geridən geriyə qalan rayon. Ora bax, oluşmayacaq aşağı. Kanala keçirir, bax. Ora bax. Bilirsiniz nədir bu dirəklərdir? Vallahi ki bu dirək olmasa hamısı uçub gedər. Sənə gir o yandakı hamama. Görürsən hal, qaz yoxdur hal-hazırda. Yox deyil işdə. Həm əlüzyan burdadır, həm paladeldir, həm yeməyi burada bişiririk, həm də bir balı çəkir burada yatırır. Ulan yaşayım, mən yaşayıram. Bəncə çox pisdir. Bir hadisə baş verəndə fövqəladən gəlir, telefona çəkirlər, gedirlər, şey görəcək. O yerdən gəlirlər. Hər dəfə gəlirlər, telefona çəkirlər mütəbbi. Qazdan da onun da qaz kəsilib. Körpoş alan məktəbə idi. Sənsə bulan yeməyi var, dərs hazırlaşmağı var. İşıq pulu çatırını gəlirlər, işığı kəsirlər. Həftələrlə işıq, işıqsız qalanlar var burada. Cəmaat da gedib bir parça çörək pulu gücünə tapılır, işıq pulu da çatdırmırlar. Zamikani olurlar, qaranlıqda qabağı qış gəlir. Qaranlıqda kim yaşayar? Qaz yoxdur, çatdırmırlar. İşıq pulu da verə bilmirlər, işlər yanır. Uşağın məktəbə yolu zaman, hamısı uşaqlardan da, uşaqların məktəbə qarnı tox göndərə bilmirlər, bunların keyimi var, rəçəyi var. 1986-cı ildə burada yaşayıram, 3 uşağımla yaşayıram. Hər hazırda oğlumu evləndirmişəm, 3 dənə nəvəm var, özüm bir otaqda yaşayıram, geri otağımı da göstərə bilərəm. Mən uşaqları hamamda necə çimizdirəm, bu saat mənə hamam evimə işıq pul, 1000 manat pul gəlir. Ona görə uşaqları orada çimizdirirəm, orada daha eləm, hər şeyim toplu peçiyləndirir. Mən haradan verir, mənim oğlum fəhlə işləyir, mənim oğlum ne işləyir, kimi işləyir fəhlə. Gəlir mənim uşaqlarıma, ancaq 3 dən uşaq məktəbə gedirəm, ancaq gücünə çatdırır. İşıq pulu da 1000 manata kimi yaxın var. Onu çatdıra bilməm, gəl işıqlarımızı dağdırmı, söndürürlər, çıxıb gedirlər. Caban alədir, mənə bir tək adam var, mən harada necə yaşayıyorlar mənim yerdə. Çox pis vəziyyətdə yaşayır, bizim yaşayışımız yaxşı deyil. Çox pis. Bizə heç olmasa bir şərait yaratsınlar, bir iş olmaz axı. Biz də insandır, biz də adam kimi yaşamaq istəyir, biz də insan. Hər ayın bir tərəf, min dəyə villaları var, 5-6 yerdə, azı kasıb üstüma baxan yoxdur. Şəhə oldu. Yağış yağan vaxtı uçdu, yatdığım yerdə töküldü başım üstünə. Fövqəladan da 3 nəfər gəldilər, çəkdilər, yazdılar elə də, çıxılar getdilər, daha heç bir faydası yoxdur. 37 ildir ki, mən burada yaşayıram. 37 ildə ki, həmin bu yataqxananın zavodunda işləyirəm. Hal-hazırda da oradayam. Belə olmuyor. 2006-cı ildən belənsi idi bu. Qaz yox, su yox, su ilə ki, cəmaat özü pul yığır, düzəltdirir hər şeyi. Kuxunada, həm kuxuna, həm hamam. Kuxuna ilə hamam bir ola bilərmi? Həm orada cəmaat simir. Həm də ki, paltar yığır, həm də xoray bişirirlər. Bu vəziyyətdə cəmat necə yaşasın? Buna isə olmasa bir gəlib əncam çəksinlər, cəmatın dərdinə yansınlar. Bizim də başqa, yəni ki, imkanımız yoxdur. Evdə tok peçində pişirirsən, istə eləyirsən, o da... Baxın, bizim ikinci etaja baxın, hər ən evlərdə də budur. Var, var, evlərdə. Şəxsə, mən qorxuram evimdə qoymağa, çıxardı, qaldırıq qoymuşum. Məcbudur, patladada ölümdür, qatadakı salmatımız. O xeyvalı, patladada cəmat getdi, patlamada da qaldı. Mən həkimlərdə reseplərimi də göstərə bilərəm. Kim yetər ki, onların, o vəzifəlinin, o vəzifədə oturanların, o villası var ya, 10-15 dənə. Onlar var uşağa gəlir burada yaşaya? Yox. Yaşayarlar o da vəziyyətdə. Mən keçən dəfə özlərinə deyidim. Versinlər də bir otur. Hə, mən keçən dəfə özlərinə deyidim ki, hansı icranın, buranın icra hakimiyyətinin ailəsi gəlir, burada yaşaya bilər? Yox, yaşaya bilməz. Amma demək buradakı cəmaat deyil, adam deyil. Mən dönəbə dönədə, ərdə də yazmışım, olsa qoymurlar prezidətə gedib çıxar. Prezidətimizin də bundan xəbəri yoxdur. Mən demirəm ki, bundan xəbəri var.
Prezidentin bunun heç birindən xəbəri yoxdur. Heç birindən. Biz də mən o gün gələnə dedim ki, gözləyirik 5 gün, 10 gün. Bir şey çıxmadı. Prezidentin yolunu çıxıb bağlayacaq. İddialısınız. İddialıyıq. Əgər elə olmasa, bax, buradan 1-dən 5-ə qədər yığıq, burası prezident gələn vaxtı yolu bağlayır. Hamı qorxur. Ələcimiz ona qalır, pək ondan sonra prezidentimiz bizə bir əlac eləyir. Onun əlaltıları eləmir, əlaltıları imkan verir. Heç kəsin qoymuş sözümüzə deyirəm, nəyini qorxuram. Düzün deyirəm, yalan demirəm, gəlsin desin ki, buranın icrası gəlsin desin ki, məni tanıyırsan, görək bu cəmatın hansı biri onun sifətini görür. Maraqlanan yox, Xəzər rayon ən geri qalmış rayondur. Ən geridən geriyə qalan rayondur. Mənim Qulam Əliyev, Rəfail İsmailoğlu, Zəbra rayonundan 93-cü də məcburi köç üçün. Yəni, ümumi bəyətdən burada 4-5 nəfər danışdı. Yəni, uzun-uzadı danışmağa heç mən bilən ehtiyac da yox. Burada 13 nəfər qaçqın ailəsi var. Qaldı yerdə qalandı, yerli cəmaatdır, Bakırısı var. Hər rayondan var, yəni ümumi 60-70 ailə var. Burada məsələ bilirsiniz nədir, qardaş? Burada məsələ budur ki, bina qəzalı vəziyyətdədir. Fövqələrdə Kamaləddin müəllim qəbulundə da olmuşuq müavinlərini. Bura rəy veriblər ki, rəy nə deməkdir? Yəni rəy o deməkdir ki, sökülməlidir də bura. İcra, Qaçqın.com, dövlət məsələ, demək olar ki, Nazirlər Kabineti, bütün qurumlar bura göz yumur. Sadəcə olaraq bizim çəkilişi indi edirsiniz, birinci adam işləyir, burada çəkiliş edirsiniz. Yəni ev o deməkdir, qızıldan otağıdır. Binanın bir növrəsi yoxdur, qardaş. İndi qaranlıq olsa da düşüb baxa bilərsən. Hamısı da baxıb, yəni ki, bura narahatçılıqlar verilir. Ayı 200-dən çoxdur. 250-260 onu bilirəm. Amma qaldı ki, burada ailə çoxdur. Yəni fərqi nədir? 200 olsun, 100 olsun. Yəni fərq olsun ki, burada insan yaşayır, dözülməz haldır. Bizim indi bunu gəldir, çəkdir, bizim 10-15 gün ərzində biz yola çıxırız. Bizim ehtiyacımızda yəni xanım gedir, Mehriban xanım gedir, prezident gedir. Bu da ona çıxıb cəm şəkildə duracaq, indi bizi tutub, neyini ki, bizi tutalar? Yəni burada tutmaq nə var? Yəni özünə deyəndə yəqin çoxdur maraqlanacaq da bu nədir, nə deyil. Ən azından bizim ora yığışmağımızı icra hakiminə çatdıracaqlar. Yəqin ki burada yerli qurumlar var da. Onlar çatdıracaq. Hə, yox, yəni çatdıracaqlar ki, cəmaət burada qaçqınlı yerli, hamı yolu bağlayır. İcra da gələndən sonra biz yəni icra mən deyirəm söz, icra bizi neçə illərdə alladırlar da. Fərqi nədir, mən harada işləyirəm, ya o kim harada? Biz vətəndaşıq, yəni ki, ən azından Azərbaycan vətəndaşıyıq. Nə erməni deyilik, nə rus deyilik. Müstəqil Azərbaycanın vətəndaşıyıq. Bizə, yəni ki, bizə 50.000, 100.000 bu cəmatı versin, köçürsün, bu daşın altında qalmaz. Bunu köçünlər, Rövşən Rızayev yoxdur, qaçın sonu sədədir. O demək olar ki, bir savadsız adamdır, qoyublar oraya, ağ yalan danışır. Ağ yalan danışır, yəni ki, hə. Prezident o günü ayın 8-ci qov parkda onun açılışı vardı, orada o qədər ağ yalan danışdı ki, mən şəxsən ekranı çövürdüm o tərəfə, onun yalanlarını işitmək istəmədim. Deyir, Bakı şəhərində, Mehriban xanım soruşur ki, Bakı şəhərində bu köçürmə nədir? Deyir, Bakı şəhərində nə qədər yataqxana var, hamısına aiddir. Köçürmə. Hədi, Rövşən Rızayev Mehriban xanıma dedi ki, Bakı şəhərində nə qədər yataqxana var, hamısına aiddir. Amma sən düz adamsan, konkret deyən ki, mənim 1500 ailəm ya Nəsimin rayonundan köçür, ya Xəzər rayonuna köçürdü, açıqlamadı. Hamısını üst dörtlü danışırlar. Xəzər rayonunda bir dənə qaçqın hələ köçməyib. Görürsünüz, ağ yalanı da. Biz ağ yalanı, yəni ki, o qədər eşitmişik, görmüşük ki, yəni mən indi ən yuxarısı prezident aparatıdır, aşağısı da, yəni ki, JEK-dir. Yəni, prezident aparatı, prezident aparatına bizim məktublarımızı vermirlər, gedək. Yəni ki, bizim məktubları yönəldirlər Qaçqın.com-a. Qaçqın.com da deyir ki, yaxın gələcəkdir. Yaxın gələcək. Yaxın gələcək. Mən yaxını bildim, amma gələcək nə deməkdir, onu da düşmürəm. Deyirlər, gəlir, mont eləyəcəyiz, gəlib eləmirlər. Axır elə evə, vannalar, yağış yağanda vanna düzürəm, o evə də, bu evə də. Remont eləmişəm elə, hiss elə elədir, yaman gündə. Üstündə bilsən paneldir, panelin üstündə heç nə yoxdur. Gələcəyəm, mən heç nə eləmirlər. Bax da, bax, daşarlar, hələ 60-ıq, hələ bəlkə də bir göp olmasın, bir 100 kiloluq daşlar əlmiş. Hələ də qəp tollamışıq hələ. Bax, günəm, yox, çəkdir. Ona bax, bunun altında adam çimək. Burada adam çimək, uşaqlar daşımızıq. İşıq pulu vermədə 1000 manat gəlir, necə? Bax, o bloku görürsən, bax, çatdıydı, kimisə başına düşündü. 4-cü mərtəbə görülür. Bax, 4-cü mərtəbə, indi günüz görsənik. Gəlsin, böyük damurlar yaşasınlar. Övqələrdə ona gözmür, ha kişi.